Britaniyanın keçmiş başnaziri Boris Johnson Ukrayna ve Rusya arasında sülh danışıqlarının pozulmasına göre məsuliyyət daşımadığını bildirib. Yeni çapdan çıxan memuarında yazdığına göre o, bu ittihamlardan 2023-cü ilin ortalarında Yunanistanda istirahatda olarken haber tutub. O zaman Alman turistlerden biri ondan Kiev'e səfəri zamanı sülh sazişinə mane olduqdan sonra minlərlə insanın həlak olduğunu bilə-bilə necə rahat gəzib dolaşdığını soruşub. 2022-ci ilin aprelində Moskva ilə diyaloğu kəsmək haqqında Kiev özü sərbəst qərar verib. Çünki Ukraynalılar heç vaxt Putinin şərtləri ilə razılaşmazdılar, deyə Johnson yazıb.